Bir daha salam. Video biraz uzun oldu. Səhvən əlim stopa dəydi. Video getdi. Eybi, bunu iki adıyla verərik. Gedər. Narahat olmayın. Heç bir şey. Yoxlayaq. Yoxlayaq deyirəm. Sorry. Növbəti testimizə keçək. 17, 18 və 19 və 20-21'e baxaq. Göstərici var burada. Among the boys, oğlanların içində. Hansı dərəcə üstünlük? Deyil, deyil. Söhbət nədən gedir yenə? Tubinin forması. Tubi nə ilə təyin olunur? Sifətlə. O zaman mən nə axtaracağım? Sifətin üstünlüyü. Sifətin üstün qarşısında D artikli olmalıdır, B-də yoxdur. Aynən D arasına qalam. Bir hecalı sifətlərin üstünlük dərəcəsi İS-lə düzəlir. Demək ki, bu da səhvdir. Qaldı nə? A. 18. Əz və əz. Hansı dərəcədir? Adi dərəcə. Adi dərəcə harada var? Burada. C və D. Bayağı bir söz dedik. EN artikli adi dərəcə və yaxud müqayisə dərəcəsində sifətin qarşısında olur. Bir şərtim var. Ondan sonra sayılan tək isim gəlsin. Amma yoxdur. Burada da yoxdur. Əvvəzdən keçmişik. İstənilən halda. EN mütləq isimlə işlənir. Tamam. Qaldı nə? C. 19 yenə əz və əz. Hansı dərəcə? Adi. Bir dənə variantda adi dərəcə var. O da B. 20. Of. Hətta one of görəndə belə yenə hansı dərəcə seçəsiz? Üstünlük. Burada var, burada var. Most və est eyni anda olmur. Qalın B. 21. Have. Gördük üstünlük. Var burada, var burada. İsimli, ismi təyin edir. Sifət. Ya da tubinin forması nə təyin edir? Sifət. Mən sifətin üstün dərəcəsini axtaracağım. Sifətin də üstün dərəcəsinin qarşısında mütləq D artikli olmalıdır. A-da yoxdur, amma Y-də var. Demək, düzgün cavab nədir? Y variantı. 25-ci sual. Okey. 1. Tubinin forması var burada. Sifətlə təyin olur. Sifətin nəyi? Müqayisə dərəcəsi. Və yaxud maç var. Maçdan sonra hansı dərəcə? Müqayisə dərəcəsi. Arada var. Burada və burada. Burada iki müqayisə var. More və worse. Worse nəyin müqayisəsidir? Bad-in. Kökündən dəyişir. Yazıda saxlayın. Deməli, more, more başqa müqayisə olmaz. Fərq yoxdur. Worse olsun, r-lə düzən olsun, more olsun. Fərq yoxdur. İki müqayisəni, iki qoçun başı bir qazında qaynamaz. Hədi bir əldə iki qarpuz tuta bilməz. Əlin böyüdürsə, qazan da böyüdürsə, nə qədər istəsən qarpuz saxla. Nə bilim, qoçun başın qaynat, kef sənindir. Hər halda bir dənə C variantı düz gəldi. 26. Bunu sualın, ümumiyyətlə sualların əksəriyyəti sadələşdirilib, amma yenə də biz baxaq. Yadınızda bir dənə şey saxlayın. Elder heç vaxt müqayisədə işlənmir. Tamam mı? Zən görürsə müqayisədə elder seçəm mərim. Older in the family, ailədə deyəndə onda həmişə elder seçin. Tamam mı? Zaten bunu yeni topluda bunun testi var. Orada bir dənə older seçən kimi cavab çıxır. Yəni bu dərəcədə sadələşdiriblər. 27. And ümumiyyətcə həmciz üzvləri bir-birindən bağlayan nədir? Bağlayıcıdır. Demək ki, tərəf bir-birinə nə olacaq? Eyni olacaq. And-in solu da müqayisə etsə sağı da olsun. Solu da adilsə sağı da olsun. Solu da üstünü isə sağı da üstünlüyü olsun. Tamam mı? Eyni şey. İndi burada mən nəsə görürəm. Onun adı zəndir. Zən deyir, qaqa, mən müqayisə verdə, baş və dönüm. Sənə baxsan ki, hala burada müqayisə yoxdur. Burası müqayisə olsa da burada yoxdur. Burada yoxdur. Deməli, bunlar səhvdir. Aha, tapdım. Müqayisə
Müqayisə. Yəni uzun sözün qısası müqayisə sözünün deməyə ehtiyac yoxdur. Er er, mor mor. Tamam mı? Tapdıq. Əla. Qəşəng. YouTube-da bəzi gülməli videolar var. Mövzunun zahirlidir. Ən çətin mövzulardan biri. Baş və dönüm. Uşaq niyə gözün qorxusuzam? Qardaşım, çətin mövzu yoxdur. Yaxşı. Sadəcə yolunu tapmaq lazımdır. Nəyi necə eləyəsin və salam söhbəti bağlayasın. 30 sual düşür. 30-un 6-sı listening-dir. 8-i reading-dir. Ya bunlar təbii ki, tərcümə, nə bilim, dinləmə bacarığı, oxu bacarığı, hər nə isə. Ortada gələn nə bilim nədir? Yəni qrammatikadır. Deyədə nə qədər sual? 16. 16-ın da 2-si, 3-ü, 1-i deyək definition-dır. Biri nə bilim, belə pozitiv, negativ söz düşür. Qaldı 14 dənə. Olar ki 13, olar ki 14 dənə də sual qrammatika düşür və salam. Yəni çox sadə. Qrammatika demək olar sadə düşür. Yəni gözünüzü qorxuzmayın. Amma yenə deyirəm, balınızı artırmaq istəyirsə, listening və reading-ə köklənin. Açıq suallarda çox bal verir. Diqqətli olun. Hər nəsə 31-ə baxaq. İskəndərin sevdiyi testlərdir. 31. Yəni bu tipdə testlər. A little nə istəyir? Müqayisə. Həmişə İskəndər bu a little söhbətini düz yazır. Həmişə. A little dediyi, bayaq dediyi, a little görəndə müqayisə. Nə bilim, maç görəndə müqayisə. Tamam mı? Bu da maç və a little-dan başqa heç nə vermirlər. Narahat olmayın. Müqayisədə bir dənə A-da var, B-də var, Y-də var. Amma more long yox. Çünki long bir hecalıdır, onun müqayisəsi more yox, er ilə düzələr. Bu səhvdir. Eyni anda mor və er verə bilmərsiniz. Bu da səhvdir. Avtomatik qalı nə? Y. Bizim bir tələbə var deyə, avtomatik ki. Yəni, belə bir söz deyir. İndi siz 34-cü suala baxın. Ofu görən ki, müşahalar gedir, üstünlük dərəcəsi seçir. Yəni, onu axtarır. Onu axtarmağa ehtiyac yoxdur, dostlar. Bu, think feylinin nə idi? Söz önüsüdür. Özü haqqında deyə çox yuxarıdan düşünür, deyə belə bir şey. Yüksəkdən gelir. Alçaq könüllüdür axı ona görə. Hər nəyisə. Mənim təyin olunan sözüm feili. Deməli, mən nə axtaracağım? Zərf. Veririk, qaqa, mənə ver. Adi dərəcə ver. Deməli, zərfin nəyi? Adi dərəcəsi. Tamam mı? Çıxdı. Mənə bu lazımdır. Bu lazımdır. Amma hansı dərəcə? Adi. Adi deyil axı. Qaldı nə? C variantı. Tamam mı? Tamam. 37-38. Çox sadə. Təyin olunan budur. İndi mən tərcüməsini bilirəm deyə. Danışmaq, danışdı. Deməli, feil. Feil nə ilə təyin olunur? Zərflə. Bu nə deyir? Başı və dönüm. Bu deyir qaqa, mənə müqayisəvi. Yəni, er, mor axtar. Tamam mı? Əla. Er, mor harda var. Bir dənə variyyat da var. Və salam. Yenə. Deyir mənə er, mor var. Mən də verəm, sorry. Er, mor ver. Mən də baxıram ki, qardaş, bu çox ecalıdırsa, deməli, mor axtaracaq. A-da, C-da var. Bu zərfdir, bu sifət. Söhbət sing feylindən gedir, oxumaq. Deməli, mənə lazımdır? Zərf. Bunun cavabı nədir? C variantı. Halaldır sizə, qəşək gedirik. 40 və 41. Explain, izah eləmək. Feildir, nə istəyir? Zərf. Azaz deyir, azaz. Bu nə istəyir? Adi dərəcə. Əzim o biri qolu da olmalıdır da? Bəli. D-də və Y-də var? Var. Hansı zərfdir? D. Cavab nədir? D. 41-ə baxaq? Baxaq. E hansı dərəcələrin işlənir? Adi və müqayisə dərəcəsi sonra sayılə bilən təksin. Verib, sayılə bilən tək? Verib. Deməli, E olan yerdə D-yə ehtiyac var? Yox. Zən olan yerdə veriyə ehtiyac var? Müqayisə ehtiyac var? Var. Zən olan yerdə veriyə ehtiyac yoxdur. Üstünlüyə ehtiyac yoxdur.
Good yoksa better. Tabii ki than olan yerde better. Mügayese. Cevap C variantı. 46, 47, 48. Repertuarımdan geçen mahlığa koşulamaya sizin için. Çünkü. Tü hansı derecen işlenir? Adi derece. Bu nedir? Tübi değil. Tübi neyle təyin olunur? Yazıl da başıma dönün. Ne olup sana? Allah Allah. Başıma iş geldi. Güzeldi dostlar. Neyse elimdeymiş. Neyse. Tü deyir kardeş. Mən adi dereceyim. Başıma dönüm. Sen de baksan ki bu adi değil. Değil. Adi değil. Heri. Mesela bağlandı. Ehtiyac yok bu kadar. Dəridən qabıqdan çıxan. 48, 47. Aha, nəsə tapmışam. Sayıla bilən təksin. Bəs bunun en artıklı hanı? Niyə en verməliyəm? Axı qabağında adi və müqayisə dərəcəsi var. Aha, bəs üstünlükdə most ya da est. Onda da z artıklı var. Aha, sübət interesting'dan gedir. Qəşəng. Sifətdir. Sifətin müqayisə dağıcı. Sifətin üstün dərəcəsi 5 ilə üzə, yoxsa mouse'dan? Təbii ki, mouse'dan çıxdı. 5-dən sonra dedi ki, sifət zərf gətirməyin. Baş üstə komandır. İndi gəlirəm bura. Sayıla bilən tək ismi qabağında adi və müqayisə dərəcəsi verəndə bayaq nə demişdim? Hansı artıklı verim? E ya da N. İndi bəzi uşaqlar bu variantı diyor. Məsələn, ümid kimilər fəziləsindən olan tələbələr. Digo, müəllim, E var da deyir. Başa düşmür ki, bu variantın E'sidir. B'de var. C'de yoktu. D'de hem yoktu. Hem de maç adi derecen işlenmez. Mügayisen işlenir. Kalın ne? B. Eyni şey 48'de pauzaya koyun. Özünüz tapın. Taptınız. Ela. Experiment. Adi ve mügayisen derecesi verirsek. Gelin buraya E ya da N artıklı vererek. Ela. Tamam mı? Geçek. Sifatin üstün dərəcəsi 5 ilə düzəlmir, mouse ilə düzəlir. Sifətin üstün dərəcəsindən danışıramsa D artıklı olmalıdır, yoxdur. Okey? Hala. Əgər adi dərəcə, ki adi dərəcədir. Verəm sayıla bilən təqsimin qalanı, onda qarşısında E artıklı olmalıdır, yoxdur. Yenə verəmsə E artıklı olmalıdır, yoxdur. C-də var, var. Onda düzgün cavab nədir? C variantı. İndi 53'e bakalım. Yine. Tu diye kardeş mənə adi dərəcə ver. Tamam mı? Baxaq. Adi dərəcədir. Adi deyil. Adi deyil. Adi deyil. Adi deyil. Bu cevab nədir? A var yani. S 54. Bəli 54 de var. Aha. A little gördüm hansı dərəcə? Müqayisədir. Yox. Mor və er eyni anda olar? Yox. İkinci səhv yenə maç deyir müqayisə ver, zən deyir müqayisə ver. Müqayisədir? Yox. Erlə mor eyni anda olar? Yox. Ona cavab nədir? C variantı. Və nəhayət 57. Bəlkə bundan sonra bir iki dənə var, onu da baxaq. Okey, felt. Feel fəalidir. Feel neyle təyin olunur? Feel. Sifət ne? Variyyatda sifət. Badly'ni bir dana çıxıram. Bad. Bad. Worse. Worse. Okay. Ela. Ama zen var. Zen deyir qaqa, mənə nə ver? Hədə əl çək də, sən də başıma dönüm. Zen deyir, mənə nə ver? Müqayisə dərəcəsi. Deyil. Deyil. Qalım D'yi morla da erə bir dən təpih vurdum. Qaldı nə? D variantı. Deməli dostlar, 16, 17 bu suallara da baxaq. Bunlar yeni topludandır. Səhifə 51-dir, səhv eləmirəmsə. Baxaq. Feilim nədir mənim? To be. Smell. Look. Seem. Bayağı adlarını çekmiştim. Tamam mı?
to be the smell it, feel it, to be, ne bileyim, smell, become, look, seem vesaire. Bunlar neyle təyin olunur dedik, sifətlə. Halbuki bu nədir, bax bu, zəft. Bu nədir? Zəft, mənə lazımdır, sifət. Onun cavabı nədir? 1-3. Tamam mı? 17-yə baxaq, yenə. Look, taste, neyle təyin olunurlar? Sifət mi? Hani sifət? Ya zərfləri çıxaq. Zərf, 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 qaldı nə? B, 18. Söhbət nədən gedir burada? Məsələn, bak burada. Work, fail, neyle təyin olunur? Zərf, yəni ly axtarır. Edir ki, mənə nə ver? İsim ver. İsim də hardadır? Burada. Deməli, bura nə verəcəm? Sifət. Hansı dərəcə? Ya, deyən müqayisə. Niyə? Adam bilə üstün yox, çünki burada E artikli var. Hər nəyəsə, sizə sadə bir şey öyrədim, biclik. Hadini gördüyünüz variyyatlarda həmişə çıxın. Çünki bu pis deyir. Tamam. Nabi quş. Work harder, work hard. Okeydir. Okey. Yine hardly yenə deyirəm. Əslən zərf bu zərfliydi. Amma hardly də zərfli sadə cümlə inkar edir. Tamam mı? Demək ki, işləməyib. İşləməyibsə yaxşı nə oldu ki, qazana bilməz. Məsələn, hardly-ni gördünüz, çıxırıq. Hər nəsə, C ilə D-nin arasında qalan. Sifətin üstünlük dərəcəsinin qarşısında hansı artikl olur? D. Amma birinci D artikli yoxdur burada. İkinci E artikli var. Demək ki, mənə üstünlük lazım deyil. Mən elə bu lazımdır. 19. Veri deyir ki, qaqa. Mənə adi dərəcə ver. Adi. İzləyir ki, brat. Mən tubinin formasıyam. Gəl çıxmayın bu oyunuma, nə bilim. Mən tubinin formasıyam, onda mənə sifət ver. Yəni, sifətin nəyi? Adi dərəcəsi. Çıxdım, çıxdım. Niyə? Çünki zərfdir. İndi ikinci tərəfdə, behave, davranmaq. Bu nə istəyir? Zərf, hanı zərf? Qəşəy rəng seçmişəm, hə? Bu qaranın içində bu qəşəy görsən. Hə, çox sağ ol. Zərf deyil ki. Zərf deyil ki. Onun cavabı nə qaldı? Beləcə, məsələ kapanmışdır. Hələlik, uğurlar.